Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən çox dadlı, ləzzətli bir səhər yeməyi hazırlamışam və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. İndi keçək yeməyin hazırlanmasına. Əvvəlcə bir qab götürürəm, qaba bir stəkan su tökürəm yuxaları islatmaq üçün. Yuxanın bir üzünü suda nəmləndirirəm. Və nəmləndikdən sonra tavada pişirəcəm. Tavaya kərə yağı qoyuram. Yağ ərisin biraz. Yağ əridikdən sonra nəmləndirdiyim yuxanı tavanın içərisinə yerləşdirirəm. Yuxanın üstünə bir ədəd sındırdığım yumurtanı əlavə edirəm. Çəngəllə dağıdıb yuxanın hər yerinə yayıram. Yaydıqdan sonra üzərinə biraz rəndələdiyim kaşar pendiri səpirəm. Biraz qızardıqdan sonra tərs üzünə çevirirəm. Çevirdikdən sonra ortasına doğradığım pomidordan qoyuram. Üzərinə biraz duz səpirəm. İstiyod səpirəm. Siz sosiska, kolbasa da qoya bilərsiniz. İndi mən bunu konvert kimi bükürəm tavanın içərisində. Spatulaların köməkli ilə çox asanlıqla bükmək olur. Bükdükdən sonra çevirirəm. Qoyuram qızarsın. İki üzünü də yaxşı qızardıram. Hardasa bir 3-4 dəqiqə iki üzünü də qızardıram. Artıq iki üzü də çox yaxşı qızarıb ocaqdan götürürəm. Səhər yeməyin bişdi, hazır oldu. Siz də ailə üzvlərinizin sayına görə hazırlaya bilərsiniz. Çox dadlı, ləzzətli olur. Həm hazırlanması çox asandır. Kəsək görə içərisini canlanıb. Çox gözəl görünür. Belə gözəl bir səhər yeməyi alınıb. Siz istədiyiniz içlikdən istifadə edə bilərsiniz. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın.